mümin könülləri bahardır Quran. Allah'ı hürmet ki Quran'ı hürmet. Hayat ismet ki bahardır Quran. Doğru yol gösterir, hayalet etmir. Məsləhət verən verdiği etmir. Yalanla uzaqdır, böhtana getmir. Aya hikmet xəbərdir Quran. Bütün kitabların müqəddəsidir. Allah'ın söz rəsul səsidir. 14 məsul bir yerdəsidir. Zamandır, məkandır diyarlı Quran. Quran'ı gəzdirən Quran oxuyam. Onun fəzi hər yedi yayam. Zahiri batini düzgün anlayam. İftida ustad dilmi yerdir Quran. Quran oxunanda bərəkət artar. Mələklər toplaşar, şeytanlar qaçar. Qaranlıq evdən nurunu saçar. Zəkinli dünyası vardır Quran. Bir dənə hərdən mən məclislərə buyuram ki, aya yaxud ki Qur'ani, ədəb edəbətidir insani. İstə son fərsəbəyə məntiqi yox. Ədəb əhid olan bu ədəb o. Ədəb insan olanın ziynətidir. İmtiyanı şərfi qiymətidir. Cənnəti istəsə varmaq hər kəs, ədəb etmir dünyada həvəz. Xilqətində bəşərin candır ədəb. Mərifət əhlinə canandır ədəb. Əqli imunidir edib ya əqildir ədəbdir iman. Vəhli üçün ya ilham, ey niyazi nə əcəb? Hüsnü kəlam bilər, bir xalim ama qərdişi niyazi, o yazıb bunu. Onun üçün bir salavat deyik. Deyik, Allah'ı tərif edir, ərəbcə. Ama dörd dili yazıb, dörd dili yazıb hüzurlu. Ama vahid onu tərcüm edir. Bismillahirrahmanirrahim. İsmin ilə başladım, ey arzular məsəriyim. Ey olan zat-ı qəniyyəmci dövlət sərbəriyim. Ey səhabət, ey varlı qız, ey varlı qız xalq edəm, ey gədmir kəl, ey həl edəm, müşkürləriyim. İlahi, tövbə qıldı bir günah etmişsə də qəlbi mənim. Bilmiş öz səhfi xəddin, əfə qıl bu müstəriyim. Qiblə cahil olmaram, qol səndən qeyri kimsəyəm. Tanrısan, ruzi verən sən yox səndən digəriyim. Ən böyük bir rütbəyi yüksəldi səndən qədrimiz. Səndən oldu qəlbimiz, hər gizli sirrim və səriyim. Qəlbimi nurulaşdım, nə olar asan dil kimiyim. Verdiyim nimətlər olsun, ta o ki dillər əzbəriyim. Niç ki verdiyimsə gözəl söz söyləməkdəm. Lütfü qol şeyrimlə zahir olsun gizli hikmət zibəriyim. Lütfünə nası əzizlərim, sözüm bilməkdədür mənasın. Həm də qul vermiş fizuli, həq sənə bir bu gövhəri. Hüzuru üçün bir səlava deyək. Bütün aləm kəmal-ı qüdrətindəndir ki torpaqdan durub aldəm şəb-i meyracidəm təzimin ulduzlar bir vaziyi ayağı öfməyin zövqünə düşmüş gərdişi əzəm şəb-i meyracidəm təzimin ulduzlar bir vaziyi sənin ibarimi əzmini keçirdir bu əşəl əzəm əşəm ya Resulallah Oluqlar vəhiyyə sahib, çoxları hər kəs bu hürmət ilə sənin tək barədə haqq olmamışlar məhrəm. Böyüksən, şöhrətün, vəsf edin bir ölçümüz yox. Yetişməz rütbənəm, dördüncü gödə İsə bin Məryəm. Ən alçaq mənzilət, tabilərin üçün bağı cənnət döyünür. Səni inkar edən kəslər cəhənnəmdə yanarlar möhkəm. Bu Füzuli bir dedir həmdi səlamın, bu Füzuli həm dedir sənəm. Füzuli üçün yenə bir səlava zikredir. Allah'ım. İndi Əlidən demesən, Əlidən danışmasın, o məclisə apara qaytar. Çünki özü deyib Peyğəmbər ki, mən elmi şəhərin həzətləri qapısıdır. Yenə Füzuli tərif edir. Əzbər olmuşdur dilimdə şanlı namı, ya Əli, mən kiməm aləmdən, ya Füzuli deyir ha, mən kiməm aləmdən, ya bir kəmtər qulam, ya Əli, ya Əliyyəm, şükür ola Allah'a kim, sayə salımdır başıməm, dövlət iqbal ilə,
müştebi hadde olan her hikmetin manasıdır. Hikmetin kâni olan her bir kelamın ya Ali ya Aliyem. Cümle insanlar, melekler, Kâbe de Kâbe sanar her yeri. Kim orada olmuştur megamın ya Ali ya Aliyem. Herkes isterse cihanda onun çarkıdan alsın murat. Kâmi çalması olmasa lütfü tamamın ya Aliyem. Lütfü süfremden sen önden her lehzede bir feyz alayar. Bu Füzuli bir deden yer hemdi selamın ya Ali ya Ali. Füzuli için yeni bir salavat ikiye. Dünyada edin nurlu ishar Muhammed. Dinin aşık gülleri gülzam var Muhammed. Kim aşık olup şöhre ruhsar Muhammed. Bir şey olacak derdini dergah Muhammed. Ehsen bu kemale, cemal bu celale. Selavat olan nurani bu hurşudi cemal. Ya Rabbi. Kur'an ile İslam'a bir şer-i şerafe el gel. Kur'an ile İslam'a bir şer-i şerafe el gel. Gülzarı semenzarı bir tab-ı teram ya. Her gün bir şeydayım, hoş ağzı mela hayat. Bahşedid ol Ahmed-i Muhtar-i Muhammed. Ehsen bu kemale, bu cemalem, bu celalem. Selavat olan uğranı, bu hırşudi cemal. Ya ula selavat bilene. Dünya ne kadar var, o da razı Muhammed, ehsen bu kemalimiz var, bu celale. Selamat olan Kur'an-ı Kürşud-i Cemal, ya Aleyyem. Azizlerim, bu cahil celale ne kadar olup heylam. Bu cahil celale ne kadar olup heylam. Şahlar da ne bile onun hüsne kurban ya. Çeşli güneş baş erdi, berkallah cemalı ve Muhammed'im. Sen nurdan yarandın dünya yerdişi, düz verir kıymeti yaradan. Adem'i günahı ruhun sevmiş, bağışlandı her halde Muhammed, Muhammed. Salam.